teleaparıcı Azər İsmayılovun qeyri-etik ifadə işlətdiyi Qazi Amil Əliyev açıqlama verib. Əliyev manşet.az açıqlamasında bildirib ki, Azər İsmayılov ondan üzr istəməlidir. İki gündür telefonlarımız susmur, hər yerdən zəng edirlər. Azərin həmin sözü dediyini sonradan videoda görmüşəm. Külək idi deyə eşitməmişəm. Azər mənə 1530 manat pul verib. Azər gəlsin mənə desin ki, bilməmişəm. Söz ağzımdan çıxıb. Üzr istəsin və həmin videonu paylaşsın. Cəmaat da görsün ki, səhvini düzəltdi. Özümə zəng etməyib. Amil Əliyev bildirib ki, onun gözünün müalicəsi var, amma bunun üçün müəyyən vəsait lazımdır. Mənim verilişlərə çıxmağıma bir səbəb var. 2 ildir evdəyəm. Bilirəm ki, xarici ölkələrdə gözümün müalicəsi var. Buynuzlu qişa olarsa gözümün biri görə bilər. Mənim efirə, canlılara çıxmağa nə istəyim, nə marağım yoxdur. Özümü göstərmək fikrində deyiləm.